Bakının Binəqədi rayonunda yanmış kişi meydi tapılıb. Akşam saatlerinde DSK yolu kimi tanınan ərazidə kişi meydi aşkar edilib. Hadisə yerine Binəqədi rayon polis idarəsi, rayon prokurorluğu ve Bakı şəhər baş polis idarəsinin əməkdaşları cəlb edilib. Əraziyə ve meydi baxış geçirilən zaman meydi tapılan şəxsin təxminən 50-55 yaşlarında kişi olduğu müəyyən edilib. Eyni zamanda meydin yandığı aşkar edilib. Kriminal ekspertlərin apardığı araşdırma zamanı məlum olub ki, meydin baş nahiyəsindən başqa bütün bədən üzvləri tamamilə yanıb. Hüquq mühafizə orqanları tərəfindən hadisə yerinə baxış keçirilib. Hadisə yerində siqaret kötüyü qablaşdırılmış halda olan spirt ve kibrit aşkar edilib. Meydin müayinəsi zamanı onun yanmamış hissələrində hər hansı xəsarət veya xəsarət izi aşkar edilməyib. Araşdırma zamanı meydi tapılan şəxsin ətraf ərazilərdən dəmir ve butulka yığımı ilə məşğul olduğu məlum olub. Faktla bağlı Binəqədi rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Meydi tapılan şəxsin kimliyinin müəyyənləşdirilməsi istiqamətində işlər görülür.